Bugün əməliyyat elədiyimiz xəstənin 45 yaşı var. Xəstə klinikaya sağ südvəsində olan düyünlü törəmə şikayəti ilə daxil olmuşdur. Xəstənin dediyinə görə törəməni bir neçə aydır ki, müşahidə edir. Klinikada tam yoxlanışlardan keçirdik xəstəni və sağ südvəsində 1 cm civarında olan onkoloji proses aşkarlandı. Luminal atip, yəni ən xoş gedişə malik olan bir prosesdir. Xəstəyə dərəaltı mastektomiya və südvəzinin implantla əvəz edilməsi əməliyyatı təklif etdik. Bu günləri bu əməliyyatı icra etdik, yəni südvəzinin dərəaltı kəsilib götürülməsi və onun həcmini implantla doldurulması. Bununla yanaşı gözətçi qoltuq altı limfa dünlərində yoxladıq, yəni xüsusi boyayıcı maddə vurmaqla o limfa dünləri aşkarladıq və təcili patoloji müayinəyə göndərdik və histoloqun bizə verdiyi məlumata görə gözətçi limfa dünlərində metastatik dəyişiklik aşkarlanmamışdır. Ona görə də geniş aksilyar, yəni qoltuq altı limfa disseksiyasını icra etməyə ehtiyac qalmamışdır. Bugün xəstə qalacaq reanimasiya şöbəsində, sabah köçürəcək palataya.